Arıçı sahilin lirik astara dağlarından yığılan tam təbii şah balı. Bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Donetsk vilayətinin işğal altında olan Makayevka şəhərində Ukrayna silahlı qüvvələrinin zərbəsi nəticəsində işğalçı Rus ordusunu yanacaqla təmin edən neft bazası yanıb. Hadisə yerindən video Ukrayna Telegram kanallarında paylaşılıb. Yanğın hər birində 5000 ton yanacaq olan 4 rezervuarı əhatə edib. Separatçı Donetsk Respublikası nümayəndələrinin məlumatına görə hadisə zamanı bir nəfər ölüb, 2 nəfər isə yaralanıb. Hadisə yerindən görüntüləri təqdim edirik.